Salamlayıram dostlar. Bu gün hamının gözlədiyi həmin o vlog video olacaq. Bu gün sizə öz oyun otağımı göstərəcəm. Mənimlə burada Rəvan və Yusif Jozef həmişə kimi ekibim yanımdadır. Gəlin mənim oyun masama, oyun otağıma baxaq. Videonu bəyənirsiniz, kanala abunə olursunuz, bildirişləri açmağı unutmursunuz və let's go. Yenidən deyim ki, bura gəlmək üçün izləyicilər işte birdən tapdılar, gəldilər. Elə deyil, sizi bura buraxmayacaqlar. Çünki mühafizə var. Mühafizədən də əlavə yuxarıda 2 etaplı bir nə gedir o? Qoruma, yəni onu da keçə bilməyəcək, çünki üzü tanıyıb buraxır. Üzü tanımaqdan da əlavə hələ kartınız da olmalıdır. Yəni bunlar hamısı başını buraxın. Yəni sadəcə baxın, izləyin, videonu bəyənin. Ancaq 1 və 25. 25-ə qalxır. Niyə 25? Digər mərtəbələrə qalxmır. Bu lift ancaq 25-ə qalxır. Mən cündürəm də. Ortanda qızına qaçırlar. Lift. Sən kim adam gəlsə, bir nəfər 650 kilo. Amma belə mənim kimi Yusif kimi adamlar gəlsə, yəqin ki bir 15 nəfər. Mən 2 özümüz 3 olaq. Hə, biz Yusiflə hərəmiz bir 50 kilo var. Ofisimizin kuxnası buradır. Biz burada yemək yeyirik, çay içirik, nə bilim, de, qablardır, çaydır, kofedir, yemək qızdırmaq üçündür, soyuducudur. Soyucuda bir dənə bir şey var, bu mənimdir. Necə sırayız? Çox sağ olun. Biz abzor eləyirik, mütizadən göstəririk izləyicilərimizə. Bu istirahat mərkəzimizdir. Biz burada dincəlirik. Orada PlayStation 5 var. 5-dir o deyəsən, hə? Hə, hansını ki alıblar, bir dəfə də oynamamışam. Televizorumuz, divanımız, bu bizim terasamızdır. Burada biz hava yaxşı olanda biz burada dincəlirik. Oyun oynayırıq, barbekyu eləyirik. Pis insanlar siqaret də çəkir. Siqaret çəkmək olmaz, ziyandır. Hə, iyi, burada futbol oynayırıq. Oynayan bir sən Yusif. Yüngül, gəl. Gəl, səni qışqırdım da məndə. Gəl. Bax, mən ağlaram. Deyirsən də. Davay. Mənim oynama... Hə, bunu oynamana da. Davay, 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 Yusif, after goal. Of! Yoxdur belə gol. Hə. Bir dənə AVM qoydum yəni. AVM qoydum. Nəsə biz burada dincəlirik. Bizim burada nə bilim otururuq, nə bilim evışımda, istirahət zonamızdır bizim bura. İndi gəlin bir dənə içəri də baxaq. Biz ucuya daxil olduq əsas yerə. Burada girən kimi, o keçmiş PUBG oyuncusu, əjdahalardan biri. Necəsən? Furi Əhmədin komandasında oynayın. Necəsən Əhməd? Burada biz dincəlirik. Buralar hamısı ofisdir. Mənzərə necədir? Çox qəşəngdir. Ümumiyyətlə, bu 25 digər 25 mərtəbəli binalardan hündürdür. Çünki bunun bir mərtəbəsi daha hündür gəlir. Ona görə təxmini haradasa biz 40-dayıq. Çünki 25 mərtəbəli binalar hamısı altımızdadır. Burada da biz işləyirik, burada da işləyirik. İnsanlar gəlir, burada oturub işləyir. Burada istirahət zonasıdır. Bizim əsas open space, yəni açıq məkandır. Burada hərənin öz masası var. Yəni Yusifin, Rəvanın, Toğrulun hərənin öz masası var. Yaxınlaşıb götürmək, dəymək olmaz, amma hər özü üçün işləyir. Bu bahalı sayılır, çünki bura şeydir, dəniz şeyi var, sea view. Hə, bu... Burada yoxdur dəniz vidi. Hə, hərə özü ilə kompüter gətirir. Bu, misal üçün, Üstalın kompüteri özünkidir. Hə, çox da çəkmək olmaz ki. Hərənin öz kompüteri var. Mən əvvəl burada otururdum. Bura bizim yaxın dostumuzun yeridir. Mən əvvəl burada otururdum. Qəşəng vidim var idi. Sonradan başlaşdım ki, PUBG oynamaq olmur. Burada PUBG oynamaq olmur. Səs eləyir. Burada bəhdən danışmaq olmaz. Telefonlar səssiz olur həmişə. Mən də məcbur oldum özümə başqa bir otaq götürəm. Buradaca. Onu da göstərəcəm. Nəsə, burada amma çox qəşəng işləyirdim. Çox qəşəng işləyirdim. Nə bilim, burada qoyub oturub işləyirdim. Orada, burada. Amma başa düşdüm ki, PUBG oynamaq üçün bağlı məkan lazımdır. Orada ki, sənin öz avadanlığın olacaq. Bura bizim istirahət zonamızdır. Burada, belə deyim də, orada görsən bağlıdır, bax. Bağlıdır. Yəni bura sırf bağlı məkandır. Burada ancaq rezidentlər otura bilir. Burada dincəlirsən, yemək yeyirsən, həmçinin burada da dincəldin, yemək yedin, bufiklərdə əyləşdin, dənizə baxdın, özün üçün şəlləndin. Bura da şeydir. Burada telefonla ya kollar, zənglərə girmək üçün girirsən, burada danışırsan. Hə, burada oturub danışanda səni digər insanlar eşitmir. Həm də ki, sən digər insanları eşitmirsən, ona görə bəhtən danışa bilirsən orada. Qışqırırsan. Sonra başqa nə göstərmişsən? Orada uşaq heç nə yoxdur, maraqlı bir şey. Əsas məsələ bizim otaq. Videonu bəyənmisən? Məncə bəyənmişəm. Yox, bəyənməyiblər. Videonu bəyən. Birinci üçün yoxsa. Uşaqlar, videonu bəyənin, çünki indi əsas məsələ gəlib çatırıq mənim otaqla. Bunlar hamısı ofislərdir. Bu şüşəli qapılar, balaca-balaca otaqlardır. Burada da insanlar oturub işləyir və bu mənim otağımdır. Sağ olun. Nəyə gəlirsiniz, hə? Mən cündürəm, də!
Hoş geldiniz. Bu mənim ofisimdir. Bura baxmayın, bura mənim deyil. Burada mənim dostum oturur. Bu masada mənim dostum oturur. O da pavilyon üstüdür. Bura isə mənimdir. Bura sırf mənim otağımdır. Nədən başlayaq, Rəvan, əsas məsələ? Yusif, nədən başlayaq? Sizə nə maraqlıdır? Sizə maraqlı olan izləyiciyə də maraqlı olacaq. Kreslo. Nəyə görə bu kreslo? Ofisdə başqa kreslo yoxdur. Yəni bütün hamıda gördünüz, hamıda eyni kreslodur. Bu qibahadır. Bahalı ofislərdə olur. Əsas paduşkadır. İstəyirsən lap e-sportçu bildiyimiz oyun kresloları da var. Amma yenə də mən paduşka taxıram. Bu paduşka bu arada məndən həmişə hər yerdədir. Onurğanı düz saxlamaq üçün deyil. Çünki bəzi oyunçular belə oturur. Hə, mən burada düz otururam. Bu nəyə görə bu? Bunu qaldıra bilirsən, fırlada bilirsən və dala qabağa çəkə də bilirsən. Bunu çox bəyəndim. Yəni məndə var idi o yekə qaradan, onu tulladım. Sözün açığı, amma xarab olmamışdı. Burada belədir ki, belə oturdun. Sə. Stabil tərpənmir. İstədin, nə bilim, belə oturdun, istədin qabağa əydin. Yenə də sən sabitləyir. Bir sözlə konstruksiyası mən çox. Belədir ki, bəyənirəm də, yəni başqa nəyim? Həvəsim də olmur. Hə, yəni bu kreslo uşaq burada var idi biz bura gələndə. Ona görə kreslo məncə əladır, qalxır, düşür, çox rahatdır. Nə bilim, yorulanda da bir dənə 07 sürən qaqaşlar, Niva sürən qaqaşlar. Vəsio, burada hazır. Kreslo belə. Sən bizə bu ekrandan zülmürsən, hər dəfəsində Discord-da yayınlayın. Hə, bax, bu monitoru təzəlicə almışam. İmumiyyətlə, bu kompüter təzədir. Mənim köhnə kompüterim bir avan göstərirsən, bax, yuxarıdadır. Bizim bir gözəl dostumuz var, Rəşad Pamp abi, yayınçıdır, gözəl bir kommentatordur. O keysi ondan almışdım, orada göstərirəm onu. Monitor təzədir, 400 manata aldım. Yəni, sadə monitordur, 60 Hz-dir, yəni çox sadədir. Mən oyun oynamıram kompüterdə, ona görə mənə o bəs eləyirdi ki, sırf OBS zadı işlədəm. Amma sonradan getdim, bunu aldım. Bu 34 inç Xiaomi monitorudur. Mənə bəs eləyir. Yəni, bu oyun üçündür. Əyridir, curve-dür. Bilmiyorum, oradan görünür yoxsa yox. Hə, əyri olduğu görünür. Mənə bəs eləyir. Yəni, burada OBS açırsan, burada Discord. Discord olmasa da, burada sən videonu aça bilirsən, yayındasansa, misal üçün OBS-i nəzarət eləyirsən, buradan da chat-a nəzarət eləyirsən. Bir ekranı nəzarət edir. Hə, yəni, bu arada Barışla olan videomuza bax. Bilmirəm, indi bu video çıxanda nə qədər izlənəcək, amma biz bu videonu dünən çəkmişik, dünən yükləmişik, 18 saat bundan qabaq 25 min baxır. O üçün belə monitor, məncə, babşə, ümumiyyətlə biz qiymətlərdən danışdıq, necə olar sizcə? Məncə, yaxşı olar, izləyəcədim, maraqlı olar. Məncə də. Monitorun qiyməti 950 manatdır. Hatta altan, mən danışdıqca, ding, orada yəqin ki, şey eləyərsən, üst-üstə gələrsən. After Effects, ha. Hələ də videonu bəyənməmsinizsə, mütləq şəkildə bir dənə like-ınızı şəpləyin videoya və abunə olun. Bu arada bizim kanal nə qədər bir 200 minə yaxınıq da, uca 200 minə çatır. Ona görə dəstək olun. Və bu videoda məncə bir hədiyə eləyəyim izləyicilər, yoxsa nəsə bir hədiyə olsun? 5 dənə Royal Pass. Deməli, nə edirsiniz? Videonun altında öz oyun ID-nizi yazırsınız. Biz də o ID-lərdən 5 nəfəri seçirik və hərəsinə bir dənə RP hədiyyə edəcəyik. Ona görə bu videonun altında çoxlu-çoxlu yorumlarda yazın oyun ID-nizi. Bir nə qədər çox yazsaz, bir o qədər xeyirlidir sizə. Ona görə ID-nizi yazın, öz ID-nizi, dostunuzun ID-nizi, digər hesabdan da, bir o hesabdan, bu hesabdan və əlbəttə ki, siz like qoymasanız və videoya, kanala abunə olmasanız nə like-ınız sayılacaq, nə ID-niz sayılacaq, RP verilməyəcək. Ona görə ilk öncə abunə olursunuz, videonu bəyənirsiniz, burada yorumlarda öz ID-nizi buraxırsınız. Və salam. Monitordan danışsaq, nəyə görə bəs onu da qoşmaq? Çünki yer yoxdur sonsuz. Amma bu arada onu da qoşmaq olardı monitorda. Sizə də üzrüm verməmək üçün. MacBook var, ona görə MacBook düzü başqa şey üçün də həm burada da istifadə edirəm, amma yenə də mənə gəlir ki, bu monitor bəs edir mənə. Mənim maraqlı şey nədir? Hə. Bu? Saniyə gözə görürsən. Hə, bunu da təzə almışam, bunu da təzə almışam. Amma bilmirəm, deyəcəksiniz ki, Toru, o kompüter oyunları... Hə, bu mexanikdir, klaviaturaları çıxır, hər şeyləri, butonları çıxır. Bu klaviatura və bu mouse sırf Simple'ın, bildiyimiz Simple Navi komandasında Counter-Strike-də oynayan Simple'ın kombosudur. Yəni bu mouse-la oynayır və bu klaviaturada da, yəni bu belə oynayır, yəni komplekti budur. Bu e-sportçular üçün yaranıb, Logitech G Pro, bunun qiyməti 470 manatdır. 360 manat isə bunun qiymətidir. Bir dənə bunun hazırlığına bax. Yoxdur, yəni quşdur. Yəni qıraqdan baxsan deyərsən ki, hə də yəni şey, biz örgəşmişik də bahalı mallar belə ağır olur zat, amma yox. Belə qarşı markanın qarşı Razer-də bayağı. Bunun kabeli burada gedir. Çox rahatdır, amma mən bunu aldım ki, Valorant oynayacağam, digər kompüter oyunları oynayacağam. Ola bilsin Counter-Strike-a qayıtdım, amma yox. Hələ ki qalıb, bəyənirəm, olsun. Qiymətləri dedim, monitorun da qiymətini dedim və əsas kompüter. Parametrləri dəqiq yadımda deyil. O, MacBook istəyir ki, şeydir ya.
DJI-ları, mikro şeyləri də hoşumdur. Bunun parametrləri artıqlaması ilə çoxdur. 32 RAM, 8 video kart, 1 TB SSD hoşumdur. Necə lazımdır bunun üçün doldurmuşuq. Qiyməti 6000 manata yaxındır. Kompüterin qiyməti nəzərə alsaq bütün bunun parametrlərini. Burada məndə PUBG var, burada məndə Counter Strike var, Valorant var, sonra başqa heç nə. Arada bir özüm üçün oynayıram, bunu videosunu çəkmirəm, heç yerə demirəm. Burası özüm üçün əyləməyə oynayıram. Komentlərə baxır, məncə komentlərə baxır. Valorantı bu oyunların içində ən çox Valorant oynayıram. Yəni, lazımlı qədər koment gəlsə, Yusuf demişkən, hə, biz Valorant çəkə bilərik. Bu arada uşaqlar özləri də oynayırlar. Yəni, onlarla birlikdə birləşib 5 nəfər, 2 nəfər də taparıq. Altan da var. Hə, Altan, 5 nəfər var o. Yox, 4 nəfər. Oynayamırsan? Sən heç nə oynayamırsan. Mən 5 nəfərdən başa sürəmirəm. PlayStation oynaya bilir ancaq. Bunu danışdıq və mənim əsas kompüterim MacBook. Bu MacBook 16-lıqdır. Bu komplektasiya M1 Pro-dur. 1 TB SSD, 32 GB RAM. Başım, bunun tək bunun qiyməti, MacBook-un qiyməti təzə çıxanda mən buna verdim 7400 manat. Yəni bu MacBook istifadə edənlər bilir ki, yəni bu bahalı bir şeydir. Yəni bu digər device-larla bir getmir. Burada mən nə edirəm? Burada mən bütün işlərimi görürəm. Ümumiyyətlə mənim həyatım, işim burdadır. Bu PUBG-yə aid deyil. Bu sırf mənim digər işlərimə aid. Mənim bir çox adamlar deyir ki, reklam şirkətim var, reklam şirkətimdə olan fayllardır, işlərdir, bütün buğalteri, hamısı buradadır. Bunu burada qoyuram, çünki hərdən bir mən burada HDMI ilə bu monitoru həm burada istifadə edirəm, həm burada istifadə edirəm. Bu nə də maraqlı gəlmişdi, o necə görürsün? Hə, bunu buradan keçirdirsən, MacBook-u görür, keçirdirsən, bu kompüteri görür. Eyni anda görmürəm. Yo, eyni anda eləyə bilirsən. Ekranı yarı bölə bilirsən. Hə, yeyib o fikir ver. Və girirsən burdan belə. Burada seçirsən. Yarba yar istəyirsən, yoxsa aşağı istəyirsən, belə istəyirsən, belə istəyirsən, dəyişirsən. Bu monitor iki kompüterə qoşulur. Bu monitorla işləyəndə bunları çıxardıram. Və belə çıxır. Gedir bura. Buradan digər mouse gəlir, hansı ki Apple-ın mouse-udur və Apple-ın klaviaturası gəlir. Bunlar da gedir ora. Klaviatura dəyişəndə yox, bu çox rahatdır. Bu dəhşət rahatdır. Hə, bu yazmaq üçün buna rahatdır, amma oynamaq üçün bu dəhşət yaxşıdır. Nə olsun, sən nə yaxşıdır? Dənizin içində ki, belə şeylər olur. Meduzalar. Yox, belə, balıqlar, nəmlərdir. Hə, rakuşkalara. Çox balıca deyim, mənim əlimə. Rakuşkaya zəyir, okey. Daxıllarda nə var? Hə? Daxıllarda. Burada? Gizlidir, dövlət sirrini var. Hə, buranı açmayacam, çünki bura bağlıdır açarını, bu açılmır. Açılır, amma açılmır. Burada mənə saxlayıram. Burada barmaqlıqlardır. Otağa yeməyəzə sifariş eləyəndə hər dəfə nəm salfetkalar gəlir, mən də yığıram. Ki, klaviaturan silim, nəm nə isə özüm üçün saxlayıram. Əncələrini hiç çalışsın. Burada işlətmədiyim bir telefon var. iPhone XS Max. Bu arada bunu da 60 FPS verir. Bunu da bu arada kiməsə giveaway-də bağışlamaq olar. Bir dənə soruşdum. Barmaqlar 2 manat alıram. Çox alıram çünki nə bilim, qalır da. İtirirəm, cırılır, eləyir. Burada klaviaturadır, başqa heç. Mavi qutusu bunun kabeli, mausun kabelinindir. Bundan aşağıda bu indi bitib, qutarıb. Amma burada həmişə mən çoxlu çipsilər, sular, ağzı bağlı saxlayıram. Çünki yayında olanda və ya videoda olanda gecə yarısı. Nəsə atışdırmaq istəyirsən. Heç kömək eləyərik, dəmə olsana. Boşaldaraq. Götür, get, götür, hamısını götür. Burada başqa nə göstərim? Amma, bir də ki, qulaqlıq. Qulaqlıq HyperX Cloud 2-dir. Əfsanə qulaqlıqdır. Bunu mən qazanmışam Azərbaycan Milli Çempionatında. Səhv eləmirəmsə, Kipir İdman Federatası keçirmişdi. Harada ki, GMT birinci yeri oldu. Digər biz də Energizer team var idi. Dördüncü yeri olduq və biz qulaqlıq qazandıq. Sonra mikrofon, mikrofon Rode firmasınındır. Bu ikinci mikrofonumdur. Nəyə görə bu? Çünki bu mikrofon birincisi təzədir. Və super yazılır. Həm podcast üçün istifadə etmək olur, həm oyun üçün yaxşıdır. Oturdun, gəldi, danışdın, oynadın, ağzın içində yazdın. Bu Boya firmasınındır. Bu başqa aləmlə gəlib. Amma bir dediyim, Boya firmasının mikrofonundan çox düşəndir. Mən də belə boyanmışam. Boya mikrofonu məndə var. Belə bir mikrofondur. Onu ilk dəfə alınca bayağı bayağı şeylə gəlir. Hə, əgər kimsə sizə desə ki, Boya mikrofonu yaxşıdır, yəni bir f***dür. Qiymətləri demədik, 200 manata yaxın budur, 300 manata yaxın da budur. Bunu da bilmirəm, Altan, bu neçəyədir iPhone XS Max. 500-600 manat qiymət var, chipsilərin qiymətini sayılır.
Rode mikrofonu bu məndə deməli buna vermişəm 495 manat çünki burada giriş var, XLR girişi var. Gəl belə göstərim. XLR girişi var, həm də Type-C girişi var. XLR girişi üçün sənə sound kart lazımdır, bildiyimiz səs kartı. O məndə olmadığı üçün və qiyməti baha olduğu üçün və o qədər dərinə getməməyim üçün elə bir versiyasını aldım ki, həm XLR girişi olsun, həm də Type-C. Mənə bəs eləyir, səsi çox əladır. Qiyməti dediyim kimi 495 və 100 dollara da bunu almışam. 170 manatdır Kronsteineri. Və salam. Qulaqlıq HyperX bunun qiyməti bazarda hardasa 100 nə qədər ola bilər? 300 manata yaxın olar. Yo, 3. Yo, bu birisi idi. Bu birisi idi. Sən bu birisini deyirsən. Black Shark. Bu 600 mü? Ya, mən düz mənə hədiyyə eliblər, mən yalan deyirəm. Nə? Bax, məsələ oyuna gəlirsə, burada məsələ nədir? Ümumiyyətlə iPad məndə hindi. iPad məndə iş üçündür. Bu iPad-i belə bir komplektasiyada saxlayıram. Bu nədir? Mən notebookumu götürürəm, gedirəm kafedə işləməyə və ya görüşə gedirəm. Görüşə gedəndə ya bunu götürürəm iş görüşünə, ya bunu götürürəm. Çünki bu mənim üçün portativ bir notebookdur. İndi PUBG-ni qoyaq bir qırağa. Burada digər işləri görürəm, yazıram, pozuram. Mənə bu rahat olur. Oturduğum kafedə tak yazdım. Burada mouse yeri də var. Yusif bilir, yəni müdiründə də var ondan. Və ya xoşuna gəlmədsə yazmaq, çıxardırsan bir dənə belə atırsan qırağa, başlayırsan çəkməyə, yazmağa, notla. Əslində belə deyə bilərik ki, onsuz Apple şirkəti bunları oyun üçün yaratmayıb ki, zaten iş üçün yaradıb, ona görə əlavə olaraq. Həm oyun üçün, həm iş üçün bu iPad-i mən istifadə edirəm, amma hələk. Çünki o mövzuya qayıdacağam. Hə, bu həmişə burada qalır. Çünki mən misal üçün PUBG oynamadığım günlər olur. Mən onda prosto götürürəm, adını sən denən. Burada kino qoyuram və ya çatı açıram, burada yazışıram bir çatda. Burada oynayıram və ya başqa iş görürəm. Yəni bunu həm iş üçün istifadə edirəm, həm oyun üçün. Əslində vaxtı dəyişmə fikrim var. Hə, bildiyiniz kimi təzə iPad çıxıb, iPad Pro M4, hansı ki daha nazikdir. Görürəm, qoxdum. Yəni deyəsən 1600 dəli olurdu. Ya. Onu çox güman ki alacağam. Ola biraz geç olur. Yox, 11-dir. 11 inçdir. Prosta nazikdir və yenidir. M4-dür. M4. M2-dir bu. Anasını ağladacaq da sözdür. Yəni, kef eləyim. Heç nə kasmır. Onsa kasmır. Bunlar heç... Amma bu olacaq sırf iş üçün uşaq. Buradan PUBG-ni siləcəm, amma onu saxlayacağım yalnız oyun üçün. Əsas məsələ, sən nəcə fanın yoxdur, bəs tablet qızmır. Qızmır. Qızır, amma kasma vermir. Bunun qiyməti 500 manatdır, klaviaturanın qiyməti, ruçkanın qiyməti 220 manatdır, iPad-in də qiyməti 1650 manatdır, endirimini almışam. İndi yəqin ki, bahalı dükkanlarda 2200-dür, Apple Store-da zətən, amma biz bunu elə yerlərdən alırıq ki, yəni niyə artıq pul verək. Bu qədər, masada heç nə qalmadı bundan başqa, bu da anti-blink, bilmirəm, görmüşsünüz bəzi insanlarda, hansı ki, bütün günü kompüter qabağında oturur, bu göy ışıq verir. Bu antiblikdir. Hə, var, var. Taxsan özünü hiss eləyəcəksən ki, burada bu gözlə -0.5-dir. Amma belə daha yaxşı görürəm. Həm şuadan qoruyur, yorulmur gözlər, həm də -0.5 var burada. Yəni, gözüm məndə biri zəifdir. İkisi bir yerdə haradasa Aprava şüşələrə vermişik 150 manat, Apravasına 240-250 manat. Təxmini bütün otağın nə qədərdir xərci? Altan yazır da aşağıdan da. Hansısa biz saydıqsa Altan yazır. Aaa, bunlar qaldı, biz bunları danışmadıq. Bu mənim kameramdır. Əsas kamera budur, Logitech G Brio. Bunu mən almamışam, amma qiymətini sayarıq. Bunun bu dəqiqə bazarda qiyməti bir 600-700 manatdır. Bu 4K 30 FPS çəkir, amma mən hal-hazırda Full HD 60 FPS çəkirəm. Bəzi insanlar başa düşmür ki, oynadığın oyun və çəkdiyin video və verdiyin yayın 60 FPS tezliyindədirsə, sənin facecam-ın da olmalıdır 60 FPS. Çünki insan baxır, oyun 60 gedir, amma facecam 30 tərpənir. Bunlar biraz diskomfort hissələr, amma başa düşmürlər nədən söhbət gedir. O, sırf yayınçının biliyindən asılıdır. Ona görə mən də 60 FPS Full HD işlədirəm. Bir də Godox-un işıqlarıdır. 2 dənə almışam. Bu professional yayın üçündür. Yəni bu bəzi adamlar şey işlədir. TikTok çəkənlər var, yumru. Yumru, ring light-dır, nədir? Hə, həm ucuz olur, həm bu professional işıq deyil uşaqlar. Hə, bu bildiyimiz professional işıqdır, yayın üçündür. Burada temperaturan qurursan, sarı yoxsa soyuq. Bir də ki, işıqlığın gücünü qoyursan, parlaqlığını da salın. Fikir verdim, gözü arttırmadı. Yo, bu çox qəşəndir. Yəni, bütün yayınçılara baxsaz, istəyir dox olsun, məzarçı olsun, barıqçı olsun, bütün tanınmış xaricilər belə, xaricilər demək istəyirəm o tərəf, Okeano tərəfi, Amerika tərəf, onlar da hamısında, yəni bu cür ya Elgato-nun bu işıqlarıdır, ya da Godox-un bu işıqlarıdır. Və salam, bunun birin qiyməti 450 manatdır, 450-450-900, bunu da dedim də 600 manatı yaxındır qiyməti. Hə, Elgato. İndi bu arada təzə tətbiqlər çıxıb, hansını ki mən almışam, Dove One, ayda, mən buna, hə, Dovşan deyirəm. Bunun, bu nədir? Bu tətbiq ilə ödəyirsən
$7 ilə $7 və sən cihazı və bir dənə zaryatka kabeli ilə görüntünü ötürürsən ona. Sənə elqatı lazım deyil. Heç nə vermir. Və heç taxmasan da olur. Taxmasan da olur, bluetooth-la da götürürsən. Amma mən köhnə kişilər kimi özümə baxıram. Hə, burada məndə video kart var, Razer-ın video kartıdır. Psal bu görüntünü götürür, iPad-ə qoşuram. iPad-dən görüntü gəlir bura, buradan görüntü gedir OBS-ə. Bunun da qiyməti mən o vaxtı düz rovna 500 manat pul vermişdim buna. Elgato-dan baxıb. Elgato bir dəqiqə 250-200 manatdır. Bu Razer şirkətidir, daha biraz 4K falan verir görüntünü. Amma bilmirəm necə verir, mən dərdi bilməmişəm. Ona görə belə. Yəni masa bu qədər. Deməli, burdan isti su götürürük. Yəni Yusif onun içinə qoysan boğular Yusif. Bu arada piçenik də var, piçenik. Piçenik. Yəni düzgün elə deyirəm, piçenik. Çayımızı içdik. Gəlin indi otağımızın ikinci hissəsi ilə tanış edək. Burada çox şeylər var. Hansından istəyirsiniz başlayaq? Nə? Nədir? Bu kitab hansısa Amerikada bir blogerin kitabıdır. Onun həyatından yazılıb. Bunu mənə yaxın bir dostum bağışlayıb. Bunu tam başladım oxumağa, amma axıra kimi oxumadım. Bir YouTuberdəndir, YouTuberin həyatındandır. Napoleon Hill, Думай богатей, yəni düşün və barlan, 48 законов власти. Çox güclü bir kitabdır, çox güclü bir kitabdır. Bu mənim kaktusumdur, bu mənim qozumdur. Heç nəyə qozuva alma deyirlər. Bax, bir də nədir? Hə, bunu əsəbləşəndə bunu həmişə buna baxıram, deyirəm ki, heç nəyə qozuma almıram. Bu da mənim qozum. Sonra evin açarı bu heç. Bu şardır. Bu dənizdə zətfə fotolarda görürsüz belə şeylər çəkilir. Hə. Balıq gözü. Tipada bu heç bu açar. Burada mən qəpikləri yığıram. Zəhləm gedir cibimdə qəpik zad gəzdirməyə. Ona görə olan kim gəlib atıram bura. Burada heç nə, bu qulaqlıq, iPhone-un əfsanə qulaqlığı, Lightning, AirPods 3, Chanel, maşını vermişəm Moika-ya, ona görə gətirmişəm bura. XM5, yəni mən dəhşət musiqi sevənəm. Ölürəm musiqi üçün. Ona görə musiqini də gələ qulağa asasan. BMW? XM5. M5 yox, XM5. Bu Sony-nin əfsanəvi qulaqlığıdır. Yəni bunu yalnız bilənlər bilir. Bu nədir? Yəni belə deyirsən, HyperX, nə bilim, Alcla, xeyr. Bunun qiyməti sənə deyim də 1000-1200 manatlardasan. Hə, fotoaparat. Mən fotoqrafam. Əlbəttə ki, mənim fotoaparatım var və mən bundan fotosessiyalar eləyirəm böyük şirkətlərin. Bannerlərini çəkirəm bu yaxınlarda Leo Bank üçün çəkdim, ondan qabaq Azercell üçün çəkmişəm. Bütün əl işlərim bax bu fotoaparatla görülür. Həm də videoda bundan çəkirik. Mən onun qiymətini deyirəm, bəs sən deyirsən. Bunun qiyməti sənə deyim də bunu. İkisi bir yerdə obyektiv və yalnız fotoaparat, yəni yaddaş kartını saymıram. Bunun qiyməti 13400-13500 manatdır. Həmişə deyirlər, gəl bir dənə nə var şəklini çək. Hə, gəl məni pulsuz şəkil. Mən səni pulsuz niyə çəkməliyəm, qardaşım? Niyə? 15 min manat buna vermişəm ki, səni dimdiyi pulsuz çək, hə? Nəysə, onun başını bıraq. Burada məndə GoPro var. GoPro-nu aldım. Bilmirəm niyə, vloglar çəkəcəm. Vloglarımızı təzə kamerayla çəkirik. Yəni hər birinci YouTuber-in GoPro-nu almalıdır. Mən bilmirəm niyə aldım bu GoPro-nu, təzədir. Bir dəfə işlətdim. GoPro Hero 11, 4 dənə batareyasını, nə bilim ala, media mod, zad, vəşim hamısını bir yerdə $1000 pul verdim. 1900 manat, 1800 manat pul verdim bunlar hamısına. Amma bir dəfə işlətdim, qaldı. Bu da bunun şəbzülüdür, taxırsan boynuva və surfingdə, suda, zadda, hardasa gəzəndə kamera burada olur, sallanır burada. Qəşəyim üzməyə bacarır. Yox, gördüm ki, lutum zəifdir, qardaşım, atıram gəlir. Bu, mən bunu hansısa bir oyuncaq dükanında aldım. Xoşuma gəldi, Flyergana oxşadı biraz. Ona görə, oxşadı, yəni ki, özüdür, raket insədir. Ona görə aldım və... Bu da videosu gəlməyən. Videosu gəlməyən, amma bu arada mən sosial şəbəkələrimdə... Yox, videosu gəlmədi, amma mən bunun haqqında təşəkkürümü bildirdim izləyicilərə ki, gəldi uşaqlar sizin sahənizdə 100 min Energizer kanalı tamam olan kimi üstündən bir 5 gün, 6 gün keçdi, bu gəldi. Maşallah olsun, bu yaxınlarda gəldi də bu, uca 170 min, 174 minik. Sizə də qismət olsun. Adi dəmirdir, adi dəmirdir, amma bunun qızılısı gəlir, 1 milyonda. O deyən ki, izləyicilər 1-2-3 ay aldı, ilin sonuna kimi 1 milyon olmalı.
almaq istəyirəm. Bu mənim arzumdur. Hələ ki yaxşı gedirik, belə getsək ilin sonuna 1 milyon olacağam. Azərbaycanda ilk oyun kanalı olacaq. Onsuz da ilkik, amma bundan sonra da çoxalacağıq. Sonra. Mənim də maraqlı gəlir bu mikrofon. Hə, bu mikrofon Blue Yeti X Professional-dır. Blue Yeti mikrofonudur. Yeti, Blue Yeti. Bu mənim ilk mikrofonum olub. Bunu mən məcbur oldum alam hansısa bir video çəkiliş idi. Orada mikrofon lazım idi. Mən bunu tapazda tapdım. 400 manat aldım. Amma bu mənə lazım idi. Çəkilişə lazım idi. Zaten bunun pulunu şirkət ödədi. Hansını ki klient çəkirdi. Ondan sonra bu mənə qaldı və mən bundan başladım. İlk YouTube videolarımı bununla çəkib səsləndirməyə, çəkib səsləndirməyə. Elə mən YouTube-a başlamışam. Əfsanə bir şeydir. Amma bunu satmaram heç vaxt. Mənim ilk mikrofonum olub. Əslində suvenir kimi deyir. Çox qəşəngdir. Hə, yaxşı, amma indi işləyir bu. Yəni prosta bunu nəyə görə istifadə edirəm? Bu masada qalır. Belə də işlətmək olur. Yəni oynayırsan, danışırsan, amma bu daha yaxşıdır ki, ələ dolaşmır. Bu ələ dolaşmır. Burada sonra hard disklər var. Arxivimi saxlayıram SSD. Yəni hər videoqraf montajorun bunu olmalıdır. Bu qulaqlığı istifadə eləmirəm, çünki bu əfsanəvi bir qulaqlıqdır. Təzə başlayanda da bununla başlamışdım. Bunun mikrofonu çox mükəmməldir. Razer Black Shark 2. Məzarcı qulaqlıqlar deyirlər. Razer Black Shark, onda Razer Kraken-dir. Ha, bu Black Shark. Ha, bu çox. Bir dənə bunu əli vur, bir dənə prosta. Fukasını əli vur. Yəni hə. No bütün e-sportçular, bildiyimiz e-sportçular olsun, Nova-dır, odur, budur, yəni Kitayda, Yaponiyada, Koreyada, Vyetnamda hamısı bunlardan istifadə edir. Onun kənarı dəridir, qulaqları parçadır. Hə, tez körlanır, çünki təbii dəri həmişə tez körlanır, ona görə yumuşaqdır. Bu mikrofondur, DJI mikrofondur, vloglarımızı bunlarla çəkirik. Bir də mənim sevdiyim açıq var, Polaroid, idman tərzində olan bir, bunu Moskvada almışam. Buna mən vermişdim, haradasa 450 manat. Bu verəm biraz. Daha sonra burada maraqlı şeylər var. Duxun demirəm, bu mənim gündəlik istifadə elədiyim duxudur. Bunu mən çox bəyəndim. Bilmirəm, mən bunu görəndə dedim ki, mən ölürəm qırmızı rəng üçün də. Yəni mən qırmızı rəng xəstəsiyəm. Mənə görə bir dənə rəng var, o da qırmızıdır. Məncə bütün oğlanlar qırmızını sevir, sadəcə içində çoxlu gizlidir. O olmaz, olmaz. Sevirsənsə dinlə. Bunu çox bəyəndim. Bura özümlə shake, yəni nəsə su zad limonad eləyirəm, atıram maşına və arasa gedəndə içirəm. Düzdür, parıldayır, amma deyəcəksiniz ki, qız temasına oxşayır. Hə. Bu açıqı qabıdır. Bu heç bunun başını bırax. Bu boşdur. Işıqlarım var bu arada burada. Hansını ki, yayın vaxtı yandırıram. Bax belə bir işıqlardır. Bax belə bir çubuqlardır. Bunun birinin qiyməti 550 manatdır. Hazırsınız? 3 2 Necədir? Bunu da yandırırsan. Bunu nə edirəm? Bu dördüncüdür. Bunu yandırıram, atıram yerə. Bura göy olur, bura qırmızı olur və artıq facecam-da da digər işıqları yandırıram, öndə olanları da və otururam burada, öndəki olanlar da belə yanır. Və salam. Burada otururam, oynayıram və vəsio, yəni bu iş belə görülür. Mən də çox əladım. Mən rahatam burada. Nə rahat yox, nə deyirlər ona? Hə, bunun birinin qiyməti 450-550 manatdır. Ümumi 4 dənə işığa biz hardasa 1000 dollara yaxın pul vermişik. Sonra power bankları heç, power bank məndə həmişə bundandır. Bunun sıfır, bundan 4-5 dənədir məndə. İkisi burdadır, amma ikisi bilmirəm hardadır. Small rig-im var, bu yaxınlarda aldığım bir, bilmirəm, sən biləcəksən bu nədir, amma bir çox foto, video ilə maraqlanan insanlar bilir small rig nədir. Small rig professional, peşəkar telefonla çəkilişin avadanlığıdır. Yəni telefonu bura qoyursan, bunun belə ruçkaları da var və mobilografiya ilə məşğul olan insanlar bilir, əla bir şeydir. Burada bunun perixadnikləridir, işıqlarıdır, mikrofonudur. Almışam, istifadə eləməmişəm. 360 manat pul vermişəm buna. Moskvadan gəlib, Azərbaycanda yox. Sonra burada məndə belə bir sumkam var, hansını ki, içinə harasa səyahətə zada gedəndə avadanlıqlarımı, kabellərimi yığıram içinə. Joski disklər, bateriyalar, powerbanklar, adapterlar, hamısını yığıram onun içinə. Burada isə nə qədər maraqlı əşyalar var, hamısını yığıram bura. Ha, mən sənə mouse söz vermişəm. Bu professional sayıla bilir. Bu Lenovo Legion-undur, USB 3, yəni bu gamers kimi bir söz vermişdim sənə. Burada nə var əlavə göstərməyin mənası yox, çünki burada xırda xuruşlardır, nə bilim, adapter başlıqlarıdır zat. Hər şeyi bura yığıram, nə qabağıma çıxdı, yığıram bunun içinə. Və salam, burada mənim sumkalarımdır. Burada mənim bir dənə belə bir şəbzülüm var, hansı ilə ki, bunu çoxunuz tanıyırsınız da yəqin ki. DJI şəbzülüdür, telefonu bura qoyub, belə şşşk çəkmək üçündür. Hə. Yeni cihazımız var, geç olmaq da salam. Hə, yəni hal-hazırda Rəvanın əlində var yeni cihazımız. Rəvan çox bəyəndi. Rəvan gedəndən sonra onun gözünə şey duz səpəcəm başına. Bu mənim ad günümə yoldaşımın hədiyyəsidir. Bunu əldə qayırma bir şeydir. Bir şirkət var, bir xanım var, hansı ki belə şeyləri, süvenirləri düzəldir. Bu mənim ad günümə. Burada çərçivənin içində mənə aid olan şeylər var. Misal üçün diqqətlə baxsaq. Pul, mən pul sevənəm. Yəni mən xoşlayıram pul qazanmaq, uşaqlıqdan pul qazanaram. Krasovka həvə
həvəskarıyam, krasovka var, çay içməyim, sevirəm, çay var. Maskarad olduğum üçün Moskva, pivə sevirəm, 18 yaş plus. Mercedes maşınlarını bəyənirəm, sonra Gucci, bu mənim itimdir, YouTube, TikTok, PUBG, Energizer. İdmanla məşğulam, burada yazılıb ki, bəs birinci gündən idmana başlayacağım, mən özümü tanıyandan idmana birinci gündən başlayıram. Apple'dır, fotoaparatdır, Marvel, yəni mən Marvel xəstəsi olduğum üçün. Bir sözlə burada mənimlə bağlı olan bir notlar var. Ad günüm hədiyəsi olacaq. Arxadakı əsgər PUBG personajı olduğu üçün, yəni bunu düzəldən insan bilmir PUBG xarakteri nə cür olur. Öz aləmində PUBG xarakterini belə görür, əsgər kimi görür. Və sonda belə bir kompüterim var. Bu mənim köhnə kompüterimdir. Mən əvvəl bu kompüterdə işləyirdim, OBS, bunda olurdu, monitor, klaviatura və mouse indi hal-hazırda əlimdən aldılar mı, neysə. Mouse alar xüsusunuzda. Bəlkə bunu ola bilsin, yaxın bir zamanda, bu kompüteri yaxın bir zamanda izləyicimə hədiyyə elədim. Amma mən bilmirəm necə olacaq, nə tər olacaq, amma söz verirəm ki, bu kompüter izləyicimə gedəcək. Və salam. 250 min də ola bilər, bilmirəm, 300 min də ola bilər, amma bilirəm ki, o kompüter verəcəm. Ştativlər bu foto ilə bağlıdır. Biri 550 dollardır, biri 200 neçə dollardır. Bu Manfrot ştativlərdir və mənim sumkam. Bu sumkanı mən Moskvadan almışam, bu fotoaparat sumkasıdır. Hə. Bu sumkada nə istəyirsən var, sən özün fotoqrafsan, bilirsən ki, ümumiyyətlə fotoaparat, fotoqraf sumkası çox baha olur. Burada cürbəcür nüanslar var, misal üçün paduşkaları var ki, yorulmasın, dəhşətli, bunu yalnız fotoqraflar bilər ki, nədir. Buna mən 800 manat pul vermişəm, 800 manatdan bir az çox. Burada cürbəcür atsekləri var idi, bu xırdalıqları saymıram, hə, yəni hələ ki boş saxlayıram. Sonra nəyi göstərmədim sizə? Tumanımı göstərmədim, Anam, çox qorxdum bir anda. Şu hər şeyi göstərdiyi hər şeydən danış. Bu televizor istifadə edən yoxdur, çünki biz buranı doldurmuşuq texnikayla. Yəni, istəsəm mən görmürəm, Əli bəy də istəsə görmür. Amma ola bilsin, bunlar olmasaydı. Televizor yox, bu HDMI ilə qoşursan, YouTube-u qoşmaq olur, mahnı qoymaq olur, kamin qoymaq olur fonda. O çox güzel olur. Hə, şıq, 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 belə səs gəlir. Musiqi qoyurdum, mən neon ışıqlarla. Video zamanı bunları bağlayıram, normal halda buranı açıram. Əslində, açıq da qala bilir, amma gün ışığı düşür və biraz ışıqlar qarışır. Hər şeyi göstərdim, digər aşağıdakı avadanlığı göstərmədim, ona ehtiyac yoxdur. O peşəkar fotoqrafiya üçün ışıqlardır, onlar qiyməti demək olmaz, o çox bahalı bir şeydir, amma qalıb istifadə eləmirəm. Bura qədər, məncə hər şeyi göstərdik. Başqa nəyə niyək, nə göstərək, kimi göstərək? Təzə kameram. Təzə kameramı biz bilmirəm necə göstərək, amma yəqin ki, Altan DJI Pocket 3 ekrana verərsən, biz bu kameranı dünən aldıq uşaqlarla. Qərar gəldik ki, alaq və vloglarımızı onunla çəkək. 1450 manat dünən həmən bu kameraya pul verdi. Bu don qəşən çantasıdır. Artıq rayonlara gedəndə, vlogları çəkəndə bizim artıq profesional, yaxşı, rahat kameramız var. Bura qədər, məncə hər şeyi göstərdik. Rəvan istəyir, otursun burada. Gəl, zəni şəkli çəkin, gəl burada. Gəl. Sən hamı düşdü, sən düşməmsən. Gəl bura, otur burada, gəl. Salam uşaqlar, hər halınızdayım. 33 yaşım. Yavər usta, başım, sən necə yaraşır Ərəvanı? Hə, qırıldı qulaqlıq. O boyda baş üçün nəzərə tutulmamışdı. Rahatlıq hoşuma gəlir. Nəysə uşaqlar, video sona gəldi, çatdı. Uşaqlarla biz sizlər üçün video çəkdik, ümidini bəyəndiniz. Yorumlarda ID-nizi yazmağı unutmayın ki, giveaway-da iştirak eləyəsiniz. Və yeni videoda görüşərik, bay bay.